Əfqanistanın Qəndahar vilayətində Taliban yaraqlıları hərbi bazaya silahlı hücum edib. Hərbiçilərlə taliblər arasında baş verən silahlı toqquşma 5 saat davam edib. İnsident nəticəsində ən azı 40 nəfər hərbiçi ölüb. Əfqanistan hökuməti insidentlə bağlı hələlik heç bir açıqlama verməyib. 2014-cü ildə Amerikan hərbi kontingenti Əfqanistanı tərk etdikdən sonra ölkənin cənub rayonlarının bir çoxu Taliban hərəkatının nəzarətinə keçib. Son zamanlar bəzi kənd rayonlarında üstünlüyə yiyənlənən yaraqlılar böyük şəhərlər istiqamətində də hücumlarını davam etdirirlər. Həmçinin regionda IŞİD qruplaşmasının da fəallığı artıb. Eldar Tanrıverdiyev, Bəxtiyar Məmmədov, Azvision TV.